Azərbaycan və Pakistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına partnyor kimi qəbul oluna bilər. Missiya Sputnik Ermənistan agentliyinə istinadən xəbər verir ki, bu barədə Rusiya Dövlət Dumasındakı mənbə məlumat verib. Rusiya Dövlət Dumasının MDB məsələləri, Avrasiya İnteqrasiyası və Həmvətənlərlə İş Üzrə Komitəsinin sədri Leonid Kalaşnikovun iddiasına görə isə Azərbaycan və Pakistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə əməkdaşlıqda maraqlıdır. Qeyd edək ki, partnyorluq institutu ilə bağlı təşəbbüs kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının ötən həftə düşənbədə keçirilən iclas zamanı irəli sürülüb. Təklifin müəllifi Rusiya Dövlət Dumasının spikeri Vyacheslav Volodindir. Onun təklifi reallaşarsa, partnyorlar kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının strukturunda həlledicisə malik olmayacaqlar, amma sənədlərin və kollektiv qərarların hazırlanmasında iştirak hüququ alacaqlar. Sputnik Ermənistana dərc olunan yazıda qeyd olunur ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına partnyor kimi təklif olunan Azərbaycan Ermənistanla müharibə şəraitində olub və 2-ci Qarabağ müharibəsi 8 ay əvvəl başa çatıb. 2-ci namizəd Pakistan isə Ermənistanın müstəqilliyini tanımır. Erməni siyasi ekspertlər Azərbaycan və Pakistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına partnyor kimi qəbul olmasına necə münasibət göstərəcəyi barədə müzakirələr aparırlar. Onlar qeyd edirlər ki, rəsmi İrəvan Bakı və İslamabadın təşkilatla əməkdaşlığına bir mənalı yanaşmayacaq. Bildirilir ki, rəsmi İrəvan bu məsələdə təşkilatdakı veto hüququndan istifadə edə bilər. Lakin o da qeyd olunub ki, təşəbbüsün artıq açıq müzakirələrə çıxarılması məsələnin ilkin kontorlarının artıq razılaşdırıldığını deməyə əsas verir. Bəs Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə əməkdaşlığı nə qədər mümkündür? Hərbi ekspert Ədalət Verdiyev missiya açıqlamasında bildirib ki, Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəsi kimi qatılması Ermənistanla bütün problemlərin həllindən sonra mümkün ola bilər. Stat. Bu üzvlük məsələsi deyil. Söhbət müşahidəsi kimi iştirakdan gedir. Azərbaycan və Pakistanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəsi kimi qatılması normal haldır. Amma əvvəlcə Ermənistanla sərhədlərin delimitasiyası və demarkasiyası prosesi başa çatdırılmalı, sülh müqaviləsi imzalanmalıdır. Bu daha məqsədə uyğundur. Statın sonu. Ədalət Verdiyevin sözlərinə görə Azərbaycan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müşahidəsi kimi iştirak etməklə orada qəbul olunan bəzi qərarlara təsir hüququ əldə edə bilər. Stat. Azərbaycanın Ermənistanla vahid hərbi təşkilatda hərbi təlimlər keçirəcəyi real deyil. Buna baxmayaraq Azərbaycanın müşahidəsi kimi iştirakı, İrəvanın Bakıya qarşı gələcəkdə ata biləcəyi addımları, Azərbaycana qarşı müraciətləri məhdudlaşdırmağımız baxımından əhəmiyyətlidir. Bəlkə də Azərbaycanın Pakistanla birlikdə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müşahidəsi kimi qoşulması bizim bilmədiyimiz hansı razılaşmaların artıq ortada olduğunu göstərir. Digər tərəfdən Azərbaycan və Pakistanın hərbi sahədə atılacaq hansısa addımı Türkiyə ilə müzakirə etməməsi mümkün deyil. İstənilən halda hələ ki Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə əməkdaşlıq məsələsi Rusiya tərəfindən irəli sürülmüş iddiadır. Azərbaycanın isə hələ ki belə bir təşəbbüslə bağlı mövqeyi mövcud deyil. Düşünürəm ki, Azərbaycanın kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə əməkdaşlığa böyük ehtiyac yoxdur. Hər halda hadisələrin inkişafını və rəsmi açıqlamanı gözləyək. Statın sonu.